Qlobal sağlamlıq hamı üçün şüarı altında keçirilən tədbirdə Qlobal Sağlamlıq Turizm Şurasına üzv 25 ölkənin Milli Sağlamlıq Turizm Qurumlarının rəhbərlərindən, müalicəvi sağlamlıq sektoru üzrə baş menecerlərdən, aparıcı ekspertlər və nüfuzlu alimlərdən ibarət 100-dən çox xarici və yerli qonaq iştirak edir. Tədbirdə Qlobal Sağlamlıq Turizm Forumunun sədri Ruslan Quliyev, Azərbaycan Sahibkarlar Konfederasiyasının sədri Məmməd Musayev, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin sədri Orxan Məmmədov, Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov və başqaları çıxış edərək sağlamlıq turizminə həsr olunan tədbirin əhəmiyyətini qeyd ediblər. Bildirilib ki, Qlobal Sağlamlıq Turizm Şurası forumunun Azərbaycanda keçirilməsi ölkəmiz üçün regional və beynəlxalq miqyaslı mühüm və praktiki əhəmiyyət kəsb edir. Belə ki, Azərbaycanın beynəlxalq arenada artan nüfuzunun məntiqi davamı qismində təqdim olunacaq bu tədbirdə respublikanın müalicəvi sağlamlıq turizm sahəsində mövcud potensialı, real imkanları və perspektivləri nümayiş etdiriləcək. Həmçinin ölkəyə yeni keyfiyyətdə turist axınına nail olunması ilə yanaşı, bu sahəyə xarici və daxili investisiyaların cəlb edilməsinə zəmin yaradılacaq. 5-ci Assambleyada quruma yeni sədr seçilməsi və sonda Bakı deklarasiyasının qəbul olunması nəzərdə tutulur. Forum rəsmi görüşlər və danışıqlar, plenar və panel iclasları, yerli və xarici sağlamlıq turizm məsələlərinin sərgisindən sonra xarici nümayəndələrin Naftalan, Qalaaltı, Duzdağ və İsti su müalicəvi sağlamlıq mərkəzlərinə tanışlıq səfəri təşkil ediləcək. Məlumat üçün bildirək ki, Qlobal Sağlamlıq Turizm Şurasının 60-a yaxın üzvləri sırasında Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Türkiyə, Polşa, Yunanıstan, Macaristan, Bolqaristan, Rusiya, Ukrayna, Gürcüstan, Çin, Hindistan, İran, Qazaxıstan, İordaniya, Səudiyyə Ərəbistanı və başqa nüfuzlu ölkələr təmsil olunur.